100-cü sual. İnci yarəkdə müxtəlif kütləli etil spirtü üçün eynidir. Deməli, müxtəlif kütləli etil spirtü üçün qaynama temperaturları eyni olacaq. Yəni əgər bir saf maddədirsə, fərqləməz onun kütləsi nə qədər olursa olsun. Qaynama temperaturu eyni olacaq. Sonra həcmi təbii ki, kütlələrin fərqli olduğundan həcmi də fərqli olacaq. Məsələn, belə deyək də, de, bir var ki, 1 kq etil spirt olsun, onun həcmi daha artıq olacaq. Bir var ki, yarım kiloqram etil spirt olsun, həcmi daha az olacaq. 2 dəfə az olacaq bundan. Deməli, həcm eyni ola bilməzdi. Sıxlıq da eyni olacaq. Deməli, maddənin ə, qaynama temperaturudur, nə bilim, konkret o fiziki xassələri ki var, onlar sabittir. Məsələn, əgər saf maddədən söhbət gedirsə, məsələn, qaynama temperaturu, sıxlıq bizimcalımızda sabittir. Onlara 1-3 sualımızın düzgün cavabı olur. Şagirdlər bəzən yanlış olaraq nə qeyd edirlər? ə qaynama temperaturu deyəndə elə bilərlər ki, buna ə, bunu qaynatmaq üçün tamamilə qaynadıb buxarlandırmaq üçün lazım onun enerjidən söhbət gedir. Yox, burada məsələ nədir? Biz 1 litr spirtdə qaynayanda əgər termometr daxil etsək, termometrin göstəricisi məsəl üçün deyim 78 dərəcə C olacaq. Yarım litr qaynayanda da termometr daxil etsək, görəcəyik 78 dərəcə C-dir. Qısası qaynama temperaturu budur. Gənərək 102-ci sual eyni şəraitdə müxtəlif kütləli su üçün. Belə təsəvvür eləyək, müxtəlif kütlədə su götürək. 1 götürək 2 kq su, bolsun 2 kq su. Bir də götürək 1 kq su. E eyni olanları seçmək lazımdır. Qaynama temperaturu. Bu da həmçinin eyni şeydir. 100 dərəcə C-də tənqibən qaynayacaqlar. Həm 2 kq, həm 1 kq heç fərq eləməz termometr səsəc görüncə hərisi 100 dərəcədə qaynar. Həcmləri təbii ki fərqli olacaq. Baxın 2 kq-ın həcmi daha artıqdır, 1 kq-ın həcmi daha azdır. Sıxlıqsa sabit e, fiziki deməli göstəricidir. Ona görə 1 3 olacaq. C variantı doğru cavabımız. 103-cü sual atom kütlə vahidi kimi oksigen e, 16 atomunun kütləsini 16.1 qəbul edirlərsə elementlərin nisbi atom kütlələri necə dəyişər? Dəyişərdə dəyişməyəcək. Niyə dəyişməyəcək? Çünki hal-hazırda karbon 12 izotopunun 12-də 1-i götürülübdü. Baxın 12-nin 12-də 1-i götürülübdü. 12 vurulsun 12-də 1. Bax bu götürülübdü. İndi, yəni bunlar ixtisar gedir, qalır birdə. İndi oksigen 16 izotopunun deyir 16-da 1-i götürülsün. Yəni 16 vurulsun 16-da 1. Yenə də bu 1-ə bəryirmi? Deməli bular bir-birinə bərabər olduğu üçün hal-hazırda isbat etmək üçün necə cisimlərin elə də olardı. Həmçinin 14-cu, daha doğrusu 104-cü sualda eyni məntiqdir. 14-ün 14-də biri yenə də dəyişməyəcək, heç bir şey dəyişməyəcək, yəni A variantı olacaq. 105-ci sual: Euler Venn diaqramına əsasən x, y və z-ni müəyyən eləyin. Deməli e Yalnız X-ə məxsusiyyət şəffafdır deyir. Xeyr, bu ola bilməz. Çünki həm etesbirtdəki, həm də ki distilə su şəffaf idi. Yəni bu olmalı idi, normalda Y tərəfdə olmalı idi. Sonra saf maddədir distilə suyu, saf maddədə də ola bilər. Deməli Y-ə deyib qarışıqdır. Yox, bunların heç kəsi üçün ortaq xüsusiyyət qarışıqda ola bilməzdi. C variantına baxırıq. Tərkib sabitdir. Aha. Distilə suyun Tərkibi sabitdir. Maye haldadır. Etil spirti ilə su qarışığına, distilə su hər ikisi maye haldadır. Eyni cisli qarışıqdır. Bu da Z-ə aid xüsusiyyətdir. Yalnız etil spirtinə bəli, eyni cisli qarışıq idi. Ona görə sualımızın düzgün cavabı C variantı olacaq. D variantında göstərib qaz haldadır. Bunların heç biri qaz halda deyil. Ona görə getdi. E variantında eyni cisli qarışıqdır. X-ə eyni cisli qarışıqdır deyir. Uyğundur. Bu da yanlış ifadədir. Distilə su eyni cisli qarışıq deyil, saf maddədir. Ona görə sualımızın düzgün cavabı C variantı oldu.